Səndən bir dənə xahiş edeyim. Bu dükanda bir dənə qəşəng qız işləyir. Get dənəndə dostumu səndən xoş gəl. Mən utanıram. Yox, qardaşım da mənə söyləyəcəm. Utanıram. Xahiş edirəm də dost öyləyə qardaş. Bir dənə qardaşlıq elə də. Mən sizdən xoşum gəlir xan. O, Niyaz qardaşım sən bir dənə bunu da apar ver ona. Dinən ki, dostum sənə hədiyə alır. Hə, dostum. Bəlkə ekskluziv olaraq sizin üçün. Aha, qardaşım, sən bir dənə də xahiş edeyim də səndən. Bir dənə onlar növrəsini alcın edə. Bu dəqiqə qaqan əll eləyir. Yazı bir əyiz dənə. Tamam, yazın. Ay, nə oldu aç? Ahri gelsin. Seva. Hə? Bir dənə mənə kömək elə də dostunu yoxluyum. Necə? Necə deyəndə ki? Çıxdı fuflo, çıxım gedim mən. Bu çıxdı fuflo, çıxım gedim.